Cırcıq Mərcanlının bərpasının ikinci mərhələsi artıq yekunlaşmaq üzrədir. Təhvil veriləcək 100 evin 14-ü bir otaqlı, 38-i iki otaqlı, 36-sı üç otaqlı, 12-si isə dörd otaqlıdır. Bu evlərdə yaşayacaq Cırcıq Mərcanlı sakinləri də artıq siyahıya alınıb. Evlər ailə tərkibinə görə bölünəcək. İkinci mərhələnin 100 evin, demək olar ki, bütün işləri qurtarmaq üzrədir. Yəni, sıvaq işləri qurtarıb, çardaqların hamısı vurulub, son tamamlama işləri aparılır. Ondan əlavə infrastruktur binalarımız var. Yəni, baxçamız 50 yerlik baxçadır, klub icma mərkəzidir, xəstəxanasıdır, qoş binasıdır, icra binasıdır. Onların da hər birinin üstü vurulub, sıvaqları vurulub, yəni bütün işlərin hamısı görüb, son tamamlama işləri görüb, bir də həyat işləri qalıb. Yekunlaşmaq üzrəyik. Yəni, ayın axırında Allah qoysa, tamam qurtarmaq üzrəyik. İndi vacib məsələlərdən biri Cırcıq Mərcanlıda iqtisadi həyatı canlandırmaqdır. Bu yükün bir hissəsini Türkiyə-Azərbaycan İş Adamları və Sənayeçilər İctimai Birliyi öz üzərinə götürüb. Qurum Cırcıq Mərcanlı sakinlərinin məşğuliyyətini artırmaq üçün kənd təsərrüfatı, heyvandarlıq və sənətkarlıq sahəsində bir sıra layihə reallaşdıracaq. Qısa bir müddət öncə Cırcıq Mərcanlıdan torpaq nümunələri götürdük. Mütəxəssislərimiz onun üzərində çalışıyorlar ki, bu torpaqlarda ən məhsuldar olaraq hansı bitkilər daha məhsuldar olaraq yetişdirilə bilər və Cırcıq Mərcanlıya və ətraf rayonlara daha faydalı ola bilər. İkinci olaraq, başqa bir qrup mütəxəssisimiz əl sənətləri konusunda çalışıyor. Cəmaatımızın asudə vaxtlarində, boş vakitlərində, akşamları, istirahat günlərində nələr yapabilirlər ki, o becerilərini, sənət qabiliyyətlərini gerçəkləşdirə bilərlər və bunu başqa yerlərdə biz sərgiləyə biliriz. Məhsuldar əkin-biçin işlərinin araşdırılması üçün torpaqdan götürülən nümunələrin cavabları əlləli tam bəlli olmasa da, ilkin mərhələdə əsasən hansı bitki və tərəvəzlərin əkiləcəyi bəllidir. Ətraf mühitə baxdığımız zaman qarqıdalı, günəbakan, yeşil nohut, pomidor bunlar ilk akla gələn ürünlər oluyor. Amma bunların yanı sıra analizlərin nəticəsinə görə ortaya çıxacaq olan digər məhsullər də əlbəttə dəyərləndiriləcəkdir. Ali İhsan Gənc deyir ki, bu layihələrin reallaşdırılmasında onların heç bir maddi gözləntisi yoxdur. Məqsəd sadəcə öz doğma yurdlarına qayıdan insanların dedə-baba torpaqlarında rahat yaşamasına dəstək olmaqdır. Yaqut Tapdıq qızı Seymur Quliyev, CBC, Cırcıq Mərcanlı.